Oy ağa. Ayra. Ne oldu? Görün market açılıbdı qazanalar. Neyse. Ay axşamdan o qədər düşmüşəm bax ürəyim əsməsməsir. Ürəyim əsməsməsir. Gəlim gedim birini alım gətirim. İçim bəkə də özümə gəldim qurban olaram sənə. Pulum var. Pulum var, pul varım. Nəsə lazım deyil alım gətirim. Yeməyə nəsə çıxar, hər gün oxuya. Yeməyə? Nə alım yemək? Yemək yox. Gəlim o xoruz var, onu xoruz kəsəcəm. Ha, ev yəsi yoxdur usta. Bu da xoruzu kəsəcəm, yatmağa qoymuram mən, qurban sənə. Bilməzsən. Çörəyimiz var. Çörək də alım qadınlara. Çörək neçədir? Çörəyin qiymətini yox, mən çörəyin qiymətini bilmirəm. Sən məndən arağın qiymətlərini soruş, mən deyim. Çörək neçədir ki, qurban olaraq? Neçədir, mən heç çörək almışam. Ki, birdən ikiyə, qurban olaraq. Arağın qiymətini bilirsən, çörəyin qiymətini bilmirsən. Arağı mən hər gün alıram, bax ona görə bilirəm, mən qadan alaram. Yeməyə gəlib o xorucu kəsib təmizləyəcəm, mənlikdir. Bunu bax, səsi götürürək alır. Gəlirəm, şart gəlirəm, ürəyim belir, bax. Bax, belə belir, bax. Get, get, get alaq.